Bugün bağırsaq təmizlənməsi eləyirəm. İnşallah dedim elə çəkim, insanlar üçün də faydalı olsun. Keçən dəfə mən bununla eləmişəm, yəni yenə gerçək yağı ilə eləmişdim. Çox gözəldir həqiqətən də, çox gözəl bağırsaqları təmizləyir. Demək mən düzdür, Lütfiyar qardaş mənə demişdi ki, Allah can sağlıq versin, mənə bu yağı o verib. Demişdi ki, elə bunu iç kifayətdir də, yəni heç imalə eləməyə ehtiyac yoxdur. Valla mən belə deyim, mən izlədim, fikir verdim. İmalə çox gözəl bir şeydir. Çünki mən bu vaxta qədər imalə eləmişdim. Mən bunu içib və günün sonunda da axşamüstü imalə eləyəcəm. Qarnım açılandan sonra, tam qarnım açılandan sonra imalə də eləyəcəm. İmalə mənə çox gözəl fayda verir. Və kimlərə demişəm imalə eləyin, həqiqətən çox gözəl fayda verir. Necədir bu içilmə qaydası, nə qədər olmalıdır? Demək, çəkinizə baxırsınız. Məsələn, məndə 70 kiloqramam, 70 qram götürürsünüz və 2 o qədər də limon şirəsi lazımdır. Yəni 140 qram qarışdırılır. Məndə bu qədər çıxdı. Yenə gerçək yağı, bir də limon şirəsi. Belə, bismillah. Xatırladım ki, bunu içmək çox rahatdır. Çox rahatdır. Özü də çox gözəl də qarnı açır. Qəbizlikdən əziyyət çəkən insanlar elə gündə bir çay qaşığı içə bilər. Amma bir şey deyim sizə, kimlərə olmaz. Dudaqlarım necə parıldadı. Kimlərə olmaz. Ödündə daş olanlara mən məsləhət görmürəm. Görmürəm. Onlar sağlam həyat tərzinə gəlmək üçün elə birbaşa imal edib bağırsaqlarını təmizləsinlər, gəlsinlər. Və yaxud da ki, təzyiqi aşağı olan insanlar ehtiyatlı olsunlar. Çünki burada limon şirəsi var, bu qədər. Şiddətli qarnı açır bu. İndi 1-2 saata qarnı açacaq məndə. Belə. Artıq neçə gündür ki, beynim deyir ki, bağırsaqlar təmizləyim. Bir xeyli olar ki, təmizləmişəm. Biz illərdir nə gəldik, yeyib içirik, şilotlarla, toksinlərlə doldu bağırsaq. Bu 12 barmaq bağırsaq sirli orqandır, sirli. Çünki bütün əmilmə prosesi orada gedir. Bir də ki, bizim bağırsağımız təmiz olmasa, bizim bədən sağalmır, sağlamlaşmır. Əsəb bizdən uzaq keçmir. Yəni, deyərəm ki, xəstəliklərin yuvası ilə bağırsaqdır. Həqiqətən də oradır. Ora təmiz saxlayın. Belə. Mən bu şeyləri sizə bilsin niyə göstərirəm? Çünki mən ağır xəstəliklərdən, proseslərdən keçdimdə bütün istəmirəm insanlar çətin günlər yaşasınlar. Sağlamlığı zamanında qoruyub saxlamaq lazımdır Allahın izni ilə. Demək, bir xanım var, indi o videonu görəcək, Günay xanımdadır. Onda da problemlər var, onkoloji problemlər var. İnanın ki, adam nələr eləyib də, yəni. İçmədiyi şey yoxdur mənim kimi. Nələr eləyir, özü də bahalı da, şükür Allaha biraz imkanı var, bahalı yerlərdə də müalicə alır da indi. Yəni, necə başa salım siz mən, necə deyim bilmirəm. Bu ximioterapiya, düzdür, insanın vəziyyəti kəskindirsə, mən deyirəm get. Adam var ki, artıq suyu içir, qaytarır. Çünki, məsələn üçün, bağırsaqda mənfəzi daraldan törəmə var. Mədənin, məsələn üçün, bürüyən törəmə var, tutan törəmə var. Adam gedib, bəli, əməliyyat olmalıdır, bir neçə də ximiya almalıdır. Amma bununla bitmir axı. Bununla bitsə nə var idi? Zamanında sağlam həyat tərzinə keçin. Sağlam yaşayın. Düzgün qidalanın. Vaxtında yatın, vaxtında durun. Düzgün qidalanın. Bir də stressdən bacardığınız qədər uzaq olun. Deyərəm ki, birinci yerdə dayanır stres. Birinci yerdə.
Hə, Günay xanım, inanın Allah'a nələr eləyib, nələr. Mən o insanla danışanda məndən məsləhət almaq istəyir. Mən bilmirəm ona nə məsləhət verim. Niyə görə? Çünki adam deyirəm bunu elə deyir eləmişəm. Deyirəm onu elə deyir eləmişəm. Deyirəm onu da araşdır. İnan ki, mən özüm gecə gündüz araşdırıram ki, bu xərçəng xəstəliyinə, yad törəmələrə net olaraq hansı bitki təsir edir. Yəni bu adamda bu problem var, içsin sağalsın. İnan Allah'a tapa bilmirəm. Hələ tapa bilmirəm. Deyirəm ey Rəbbim, dünyadan köçənədək mənə bu şeyi, bu şansı ver. Mən tapım, insanlara bunu paylaşım və dünyadan köçüm gedim. Çünki mən özüm az, deyəm. Hə, mən yəni bu ağır proseslərdən keçdim. İstəmirəm insanlar çətin günlər görsün. Ona görə sağlam yaşamaq lazımdır. Bacardığınız qədər, zamanında. Dünən toya getmişəm. Baxıram ki, insanların qidalanması dəhşət. İnan Allah'a dəhşət qidalanırlar. Aləmi qatdılar bir-birinə. Bax, toyuğu, əti, soka, nə bilim, balığı yedirlər, stalisini yedirlər, nə bilim, belə o qədər, axırda da, nə bilim, marjina edilər, nədilər. Yəni, bu iş deyil. Bu bizi ağır xəstəliklərə gətirib çıxaracaq. Bu necə olunur? İndi video tamamlanacaq. Bunu da deyim bir də mən sizə inşallah. Səhər-səhər yuxudan durursunuz. 2 stakan su içirsiniz. Gedirsiniz 15-20 dəqiqə sonra yürüyüşü eləyib gəlirsiniz. Bir müddətdən sonra qidalanırsınız. Allah verəndən. Saat 11-də sonuncu suyu, çay içirsiniz. Çox. Saat indi 3-dür, 4-ə işləyib. Ora qədər. Saat 11-də tamamlayırsınız. 3-ə qədər heç nə yeyib içmirsiniz, su içmirsiniz. 3-də bunu düzəldib içirsiniz. Saat 7-yə qədər buraxırsınız. Yenə də heç nə yeyib içmirsiniz. 7-də məsələn üçün kökünə alma şirəsi çəkib 1 stakan için. Ondan sonra da məsələn üçün 1 saat, saat yarım sonra artıq su, çay içə bilərsiniz. Növbəti günə qədər, səhərə qədər ac qalınır. Növbəti gündə elə yenə adi günlər kimi başlayırsınız. Amma mən məsələn üçün belə deyim də saat 9-da falan da bir dənə imal eləyəcəm. Elə bir ki, bağırsaqları imal eləyəcəm, təmizləyəcəm yoğun bağırsaq inşallah. Limonun tulları düşüb bunun içərisinə sıxanda. Bu mənim qarnımı dəhşətə açacaq. Görsən də dəhşət açdı. Çalışın evdə olun. Turşumacə belə dadı var. Mən bunu Allah üçün paylaşıram ki, insanlar görsün, eləsin. Və çalışın bağırsaqları hər zaman təmiz saxlayın. Əgər bugün siz bayra hər gün bayra getməlisiniz, olmasa bir 2 dəfə getməlisiniz ən azından. 2 dəfə getsiniz əla, olmasa bir dəfə getməlisiniz. Getmirsinizsə 2-ci, 3-cü gün siz narahat olmalısınız. Niyə mən sizdən mən başlayım, nəcis mənim bağırsağımda qalmalı? Təsəvvür edin ki, ət parçasının içində nəcis qalır. O yenə də yoğun bağırsaqda toksinlər geri soğulur. O atılmalı idi bədəndən. Bax, o nəcisi özünüzdən kənarlaşdırmağa çalışın. Belə. Siz də axtarın. Bir şey tapsaz, xəbər eləyin. Yorumlarda yazın. Kim nəydən sağalıbsa, hansı xəstəliklərdən. İnşallah yorumlarda yazın. Allah bütün xəstələrə şəfa versin, yardım eləsin. Özünüzdən müğayət olun. Allah amanında.